Victor Hugo Fransız ədəbiyyatının dünyanın ən məşhur ədəbiyyatları sırasında adı çəkilməsinə səbəb olan yazıcı, şair, dramaturg və dövlət xadimidir. Onun ədəbi əsərləri, romanları nəinki Fransada, eyni zamanda bütün dünyada çox böyük maraq cəlb edib. Səfillər, Bir Edam Məhkumunun Son Günü, Notre Dame'ın Qozbeli əsərləri ilə dünya tarixinin gəlmiş-keçmiş 100 ən çox araşdırılan insanı siyasına daxil edilib. BNX heyəti olaraq bu ədəbiyyat dahisi ilə bağlı video çəkməyə mütləq hesab etdiyimiz üçün sizi bu videonu izləməyə dəvət edirik. Qarşınızda Victor Marie Hugo 26 fevral 1802-ci ildə Fransanın Besançon vilayətində doğulan Victor ailənin ikinci oğlu idi. Onun doğulduğu illər həmin dövr Fransasının hərəkətli zamanları idi. Siyasi proseslərin bir-birini əvəz etdiyi uşaqlıq illərində ilk öncə tarixin gördüyü ən önəmli siyasi fiqurlardan olan Napoleon Bonaparte imperator seçildi. Və bu, 1804-cü ilə, yəni balaca Victor'ın 2 yaşına təsadüf edirdi. Yazıcının hər iki valideyni də bu hadisələrin tamamilə daxilində bir həyat sürürdü. Atası Napoleon ordusunda bir zabit idi. Bu səbəbdən uşaqlıq illərində Victor'ın həyatı səfərlərdə keçirdi. O, bu səfərlərdə Alp dağlarını, Romanı görmüş və bir müddət Napoli'də yaşamışdı. Bu təcrübələr onun sonraki həyatında daim yaddaşında qaldı. Anasına gəldikdə isə, o, həyat yoldaşının daimi səfərlərindən və zəif xarakterindən təngə gəlmiş, bu səbəbdən də bir müddət övladları ilə birlikdə ayrı yaşamışdı. Eyni zamanda, 1812-ci ildə imperatora qarşı olduğu üçün öldürülən Victor Lahorinin də sevgilisi idi və katolik bir kral tərəfdarı idi. Hugo anası ilə yaşamağa başladıqdan sonra yaxşı təhsil almışdı. Latın dili üzrə ixtisaslaşan yazıcı bir müddət sonra hüquq fakültəsinə də daxil olur. Bonapartın hakimiyyətinin bitməsi ilə Burbonlar sülaləsinin hakimiyyətə gəlməsi Hugo ailəsinə heç də yaxşı təsir etmir. Müəyyən dərəcədə maddi sıxıntılarla üzləşən ailədə Victor anası ilə çox yaxın olmasına rəğmən ona qarşı gələrək uşaqlıq dostu Adele Dolce ilə evlənir. Lakin toyunu 1821-ci ildə, yəni anasının ölümündən bir il sonra edə bilir. Victor'ın Adele ilə evliliyindən 5 uşağı olur. Onlardan ilki doğumundan qısa müddət sonra həyatını dəyişir. Yazısının yaradılığına gəldikdə isə, O, əsasən 20-ci illərdən sonra yazıb yaratmağa başlayır. Bəzilərimiz onu sırf Səfillər romanı ilə tanısaq da, əslində bu əsərdən heç də geri qalmayan bir çox şah əsərində müəllifi bu şəxsdir. Onun Bir Edam Məhkumunun Son Günü adlı əsəri tamamilə stereotipləri yıxmağa yönəlmişdi. Ədibin burada tam anlamıyla geri dönüşü olmayan edam cəzasını doğru saymaması ön plana çəkilir. Və bu əsər Dostoyevski, Kamyu kimi şəxslərə ilham mənbəyi olur. Daha sonra Notre Dame'ın Qozbeli əsərini də yazan yazıcı bu əsər vasitəsilə ədəbi mühitdə öz yerini möhkəmləndirir. Bəzi mənbələrə görə restorasiyası gecikən və insanların maraq dairəsindən kənarda qalan bu kilsə Hugo'nun əsərindən sonra restorasiya olunur və eyni zamanda əhalinin böyük diqqətini də özünə cəlb edir. Əsrin ortasında isə Səfillər romanı ilə özünün şah əsərini ortaya qoyan Victor heç vaxt yaddaşlardan silinməyəcək mədəni irsi geridə qoyur. 1862-ci ildə əsər tamamlayarkən, ədib bu əsərin samballı olduğundan əmin olduğu üçün yayım haqlarını ən yuxarıya çıxarır. Bundan sonra roman yayımlanarkən, oxucu kütləsinin böyük rəğbətini qazanır. Bu romanı oxuyarkən, yazısının insani hisslərə önəm verən Respublika tərəfdarı olduğu açıq görünür. Şairlik qabiliyyətini də müəyyən dərəcə bizlərə sunan Victor, Bu əsərdən sonra nə qədər təcrüblü səslənsə də, bəzi tənqidçilərin sərt tənqidlərinə məruz qalır. Lakin bu, ümumilikdə Səfillər romanının nüfuzuna xələl gətirmir. Onun siyasi fikirləri, tez-tez hakimiyyət dəyişikliklərinin baş verdiyi 19-cu əsr Fransasında bəzi periodlarda xoş qarşılanmamışdı. Elə bu səbəbdən də, ədib həyatının bir qismini sürgündə keçirmiş və əsərlərinin bir hissəsini də orada yazmışdı. Onun sürgün həyatı, İçlərində Brüsseldə olmaqda bir çox şəhərdə keçmişdi. Hətta bir müddət sonra sürgündən dönmək üçün imkanı yaransa da, o yenə də Parisdən kənarda yaşamağı seçmişdi. Hugo'nun ailəsinə gəldikdə isə, uşaqlarından ən sevdiyi qızı Leopolina həyat yoldaşı ilə birlikdə gəmi qəzası nəticəsində 1843-cü ildə dünyasını dəyişmiş
və bu hadisəni öz məşuqu ilə Fransanın cənubunda istirahətdə olarkən qəzetdən öyrənən Victor çox dərin mənəvi sarsıntı keçirmişdi. Bundan sonra öz hisslərini şeirlərə tökmüş və roman yaradıcılığına bir müddət ara vermişdi. 1868-ci ildə həyat yoldaşı Adele vəfat edir və daha sonra həyat yoldaşı ilə eyni adı daşıyan digər qızı Adele dəlixanaya göndərilir. Digər iki oğul da vəfat edir. Bununla belə Victor siyasətin içində özünə hələ də yer tapa bilirdi. Belə ki, 1876-cı ildə o senata seçilir. Lakin öz partiyası ilə o qədər də uyumlu olmadığı səbəbiylə senatdan ayrılır. 1878-ci ildə isə iflis keçirir. 1881-ci ildə 79 yaşını qeyd edərkən ölkə ərazisində onun üçün çox böyük bir mərasim təşkil edilir. Yazıcı ömrünün son illərini bax elə bu cür keçirir. 1885-ci il 22 may tarixində isə Victor 83 yaşında vəfat edir və onun dəfn mərasimində yüz minlərlə insan iştirak edir. Əgər videonu bəyəndinizsə, kanala abunə olmağı, like etməyi və rəy yazmağı unutmayın. Eyni zamanda bizi sosial şəbəkələrdən izləməyə davam edin. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənə qədər.